Bu qız niyə havalanıb görəsən? Görünməmiş bir sənət mi yaradı? Bu qız niyə havalanıb görəsən? Cəhənnəmdə bir cənnət mi yaradı? Bu qız niyə havalanıb görəsən? Oda düşmüş, odu almır eyninə. Od mu düşmüş ürəyinə, beyninə? Yer üzünü alıb gedir çiyninə. Bu qız niyə havalanıb görəsən? Göylə gedir, yerə dəymir ayağı. Asimanda usur mələk sayağı. Elə bil ki, budur əslində ayağı. Bu qız niyə havalanıb görəsən? Dodaq qaçır, göz gülür, üz oxuyur. Seyrə çıxıb bir susur, yüz oxuyur. Zalim qızı gecə gündüz oxuyur. Bu qız niyə havalanıb görəsən? Gül koludu, budağını əymirəm. Dəymə deyir, toxunmuram, dəymirəm. Havalıdır, havasından doymuram. Bu qız niyə havalanıb görəsən? Harda qurub dəyəsini bilmədin, sahibini, yiyəsini bilmədin, neylədimsə, niyəsini bilmədin. Bu qız niyə havalanıb görəsən? Nə amana fikir verir, nə aha, mənqul oldum, o çevrildi bir şaha, bəlkə təzə qohum olub Allaha. Bu qız niyə havalanıb görəsən? Məni gördü gah gündə, gah kölgədə, ucbatından rüsvay oldum ölkədə, günahkarı zəlim xandı bəlkə də. Bu qız niyə havalanıb görəsən? Günahkarı zəlim xandı bəlkə də. Bu qız niyə havalanıb görəsən? Bu qız niyə havalanıb görəsən?